Mən Nəsibov Nərman Baxtiyaroğlu, böyük vətən müharibəsi veteraniyam, əmək veteraniyam. SSR üzrə idman ustalığına namizədəm. Mən 95-ci ildə Şamxor rayonunun Çənlibel kəndindən qızım Nəsibova Radənin adına notariat qaydasında mülk almışam. Həmən mülkü aldıqdan sonra biraz kasılığa düşdük, biz getdik Moskvada qızımın ailəsi ilə bir yerdə işləməyə. Biz işlədik, sonra bizə xəbər gəldi ki, evi zəbt ediblər. Biz gəldik 2008-ci ildə icra nümayəndəsinin qohumu Mövlayev Nəriman icra nümayəndəsindən kənd üzrə bir arayış alıb ki, həmin mülkdə yaşayır. Həmən arayış əsasında gedib o mülkü ikinci dəfə tək pasport çağırıb öz adına çevirib. Biz Şəmkir rayon məhkəməsinə müraciət etdikdən sonra Şəmkir rayon məhkəməsi məsələyə baxanda aydınlaşır ki, həmin adamlar saxta sənədlərlə mülkü adlarına çevirib. Şəmkir rayon məhkəməsi prokuraturaya məktub yazır, xüsusi məktub ki, onların saxtakarı qaşkara çıxalsın və mülk boşaldılsın, yəsi Nəsibov Radə Nərman qızına təhvil verilsin. Bununla razılaşmayan həmin icra nümayəndəsinin qohumu evi zəbt edən. Apellyasiya məhkəməsi, Gəncə Apellyasiya məhkəməsinə müraciət edib. Gəncə Apellyasiya məhkəməsi məndən pul istədi, mən vermədim deyil. Üç dəfə notarisdan keçmiş qərarı ləğv eləyərək bir arayış əsasında alınmış sənədlə həmin mülkü zəbt eləmiş insanın xeyrinə qərar verdi. Gəncə Apellyasiya məhkəməsinin hakimi Süleymanov Loğman bunlara vasitəçilik eləyərək 10 dəfə məhkəmə sistemi, məhkəmə, rayon məhkəməsindən, ali məhkəmə, ali məhkəmədən, rayon məhkəməsindən bu işə baxıldı. Kim çox pul verirsə, onun xeyrinə qərar verildi. Axırdan həyat mənim pulum qutardı. 10 ildə məhkəmələrdə veteran adam sürünməkdən xərçək xəstəliyinə tutulmuşam. Gedir, əməliyyat olmuşam, gəlmişəm, indi qızımın evində yaşayıram. Mən mülkümü ala bilmirəm. Yüzlərlə Respublikanın prezidentinə ərzə, onlarla telegrama verirəm. Heç bir nəticəsi yoxdur. Elə bil ki, sanki kör quyuya tullanır ərzələr. Bir gəlib soruşan, yoxdur ya qardaş, bax, bu nə səbəblə sən bu evi tələb edirsən? Həmin adamlardan mülkü sataraq Gəncə Apellyasiya Məhkəməsinin hakimi Süleymanov Lomonla bölüşdürüb də aradan çıxırlar. İndi mən xahiş edirəm, mənim gələb dərdimə tanış olasınız, mənim səsimi yayasınız. Bəlkə adalet, haqq adalet öz yerinə bərpa olur. Mən devletin vətəndaşı olmuşam, Ermənistan, Rusiya və Azərbaycan. Nə Rusiyada, nə də Ermənistanda mən beləncə haqsızlığa rast gəlməmişəm. Ona görə də mən çox narazılıq eləyəm, çünki mən oğlumu da 1993-cü ildə ailədə olan tək oğlumu göndərdim Qarabağ müharibəsinə. Qarabağ müharibəsində 703-cü hərbi hissədə döyüş bölgəsində yaralanma xəbəri gələndə ailədə olan tək oğlunun anası Nəsibova Məhməd İslam qızı dözə bilməyib vəfat etdi. İndi xahiş deyiləm, mənim bu devlətdə bir belə əməyim olub. Xidmət eləmişəm, böyük vətən müharibəsiyəm. Oğlum gedib Qarabağ müharibəsində tək oğul, könüllü, xəstəli olub. Mənim şikayətimə baxan yoxdur. Ona görə xahiş deyiləm, mənim bu dərdimə şərik olasın.